Tovuz Gömrük İdarəsinin gömrük hüquq pozmalarına qarşı mübarizə şöbəsinə Gürcüstanla sərhəddə yerləşən Sınıq Körpü gömrük postu yaxınlığındakı avtovağzal adlanan ərazidə Azərbaycan Respublikasının aksiz markası ilə markalanmayan siqaret və spirtli içkilərin toplanması barədə məlumat daxil olub. Dərhal yaradılan əməliyyat qrupunun qeyd edilən ərazidə apardığı əməliyyat tədbirləri nəticəsində içərisində Azərbaycan Respublikasının aksiz markası ilə markalanmayan malların olduğu ehtimal edilən VAZ-21099 markalı nəqliyyat vasitəsi saxlanılıb. Avtomobilin sərnişini Azərbaycan vətəndaşı nəqliyyat vasitəsindəki yüklərin ona aid olduğunu bildirdikdən sonra Sınıq Körpü gömrük postunun ərazisində qanunvericiliyə uyğun şəkildə yüklərə gömrük baxışı keçirilib. Yoxlama zamanı avtomobildən üzərində aksiz markası olmayan 1 litrlik həcmdə 29 ədəd müxtəlif markalı spirtli içkilər, 4200 ədəd siqaret aşkar edilib. Faktla bağlı araşdırma aparılır.